Naxçıvan təbii sərvətlərlə zəngindir və onların istehsal və xidmət dövriyyəsinə cəlb olunması günün vacib məsələsidir. Bu məsələ təkcə Muxtar Respublikamızın blokada şəraitində olması ilə deyil, eyni zamanda ölkəmizin iqtisadi təhlükəsizliyi və valyuta ehtiyatlarımıza qənaət olunması ilə də aktualdır. Muxtar Respublikada quruculuq işlərinin miqyası ildən ilə daha çox şaxələnir, ayrı-ayrılıqda hər bir sahəni əhatə edir. Quruculuq obyektlərinin müasir standartlara cavab verən yüksək keyfiyyətli tikinti materialları ilə təmin olunmasında yerli xammala əsaslanan məhsulların mühüm əhəmiyyəti var. Ümumiyyətlə, elə iqtisadi hadisə və proseslərin də çox mühüm tərəflərindən biri yerli istehsal imkanlarının artırılmasıdır. Bu, hər şeydən əvvəl daxili bazarın qorunmasını təmin edəcək. Çünki daxili bazarın qorunması öz-özlüyündə bazar qanunlarının işləşdiyini təmin edəcək, əhalinin alıcılıq qabiliyyətinin artmasına, onlar yerli istehsalın regional xüsusiyyətlərinin də stimullaşmasına təminat yaratmış olacaq.